Karantin qaydalarının yumşaldılması ilə əhali arasında rahatlıq, tələb olunan qaydalara əməl edilməməsi müşahidə olunur. Əhali ilə yanaşan müəssisələrdə də dezinfeksiya tədbirlərinə artıq biganə yanaşılmaqdadır. Gəncə şəhərində mövcud vəziyyət onu göstərir ki, pandemiyanın ilk günlərindən fərqli olaraq, indiki vəziyyətdə bəzi müəssisə və idarələrin dezinfeksiya tədbirlərinə marağı azalıb. Bu hal xüsusən özəl sektorda özünü göstərməkdədir. Azalma bəli faktı qeydə alınır. Yəni ilk başlayan mərhələdə bəli təbii ki hamı can atırdı ki, yəni indi hər hansı öz məqsədi var idi yəqin ki. Bu baxımdan bəli, yəni sifarişimiz çox idi. Ancaq hal-hazırda nəzərə alsaq ki, obyektlərin çoxu da işləmir. Yəni bunu da nəzərə almaq lazımdır. Ancaq tələbat bəli qabaqki kimi yəni tam elə yəni belə deyək, ajotaj şəklində deyil. Statistik rəqəmlər göstərir ki, hazırda ölkənin ikinci böyük şəhərində dezinfeksiya tədbirlərinin aparılması yarıya dək düşüb. Baxmayaraq ölkəmizdə COVID-19-la mübarizə istiqamətində işlər davam etdirilir. Məhz insanlarımızı bu infeksiyadan qorumaq üçün dövlət tərəfindən bütün lazım addımlar atılmaqdadır. İnfeksiyadan qorunmağın ən vacib amillərindən biri də dezinfeksiya işlərinin təşkilidir ki, bundan yayınmaq epidemioloji vəziyyəti təhlükəli həddə çatdıra bilər. Karantinin yumuşadılması o demək deyil ki, karantin qurtardı və belə deyək, xəstəlik yoxdu, bu xəstəlik tam belə deyək, də qurtarıbdı. Yox, elə deyil. Məsuliyyətsiz heç kim yanaşmasın. Bu ciddi bir məsələdir. Yəni bunun nəticələri çox pis ola bilər. Ona görə də tövsiyəm odur ki, hamı profilaktik dezinfeksiya işlərinə, yəni riayət eləsin, vaxtı-vaxtında bu xidmət göstərilsin, yəni olunsun. Hər halda Azərbaycanda koronavirus infeksiyasının qarşısı tam alınmayıb. Deməli, hər kəs özünün, eləcə də ətrafdakıların işlətdikləri və ya karantin dövründən sonra işlədəcəkləri müəssisələrdə çalışanların təhlükəsizliyinə biganə yanaşmamalı, məsuliyyətini dərk etməyə borcludurlar. İlham Məmmədov, Nazir Quliyev, Səs TV, Gəncə.